yaşam insanların var ol. Bir qodlu alovlu nəğməyə dönüb, min min ürəklərdə çağladı seyyar. Hissimi, duyğumu əlimdən aldı, közərən gözüylə dağladı seyyar. Bərdaş cinyə çəkdi, bir haray saldı. Könül, bu həqiqət yoxsa xəyaldır? Bircə anda məni özümdən aldı, əlimi, qolumu bağladı seyyar. Yandı zilə çıxdı onun fəryadı. Görən kimlənin bu, kimlənin qadı? Zavrın ustası, muğam ustadı. Ağabala üçün ağladı seyyar. Ağabala üçün ağladı seyyar.